sponsor Premium Bank. Hususi sponsorlar Bison, Montana Restoranı, Green Home Construction, Şeref Konsept, Apşeron Ticaret Merkezi. Şovunun gaydaları, fanatlar, gayri fanatlar ve elece de adi insanlar tanınmış konağımıza öz sorularını vermek için mekanımıza toplaşıblar. Eğer konağ cevablarında samimi olmasa, herkesin masasının hesabını ödemeli olacak. Yox, eğer bütün suallarına samimi cevap verirse, onda bütün yiyip içmek aparıcıların hesabına olacak. Nuş olsun. Çünkü bugün şənbə günüdür. Saat da 20:00-dır. Eşitdik, bizler için darıxmısınız. Biz de sizi darıxmağa koymadık. Bugün sizin şərəfinizə bir ziyafət verəcəyik. Ya biz, ya da qonaq. Zarafat bir yana başladı. Dostlar, bugünkü qonağımız həm müğənnidir, həm aparıcıdır, həm də bəstəkardır. Bəli. Popumuz adlı da bir verilişi var. Neyi var? O nədir? Popumuz adlı. Özündən soruşarıq. Popumuz var. Popumuz adlı bir verilişi var, değil mi? Olsun. Bəli. Onu görəndə oppalara getmək istəyirsiniz. Onu görəndə sevgini çalxalamaq istəyirsən. Bir sözlə. Murad Boz! Aa, nə Boz? Boz ki, nə Murad? Murad Arif. Murad Arifdir. Hə, olsun Murad Arif. Murad Arif! Murad Arif ya, Murad Bozdoy. Murad, hoş gelmişsin. Axır ki sən geldin bura. Mən hələ verişdə sözün əsl mənasında güzel olmamışdı. Yeməyi gördüm, yadımdan çıxdı hər şey. Nə istəyir? Bunlar həqiqi yeməklərdir. Yəni yalı çapqında yox, kimi yalançı yeməklərdir. Üstündə nöyt yoxdur, rahat yeyə bilərsən. Hə, təşəkkür edirəm. Bir dənə. O bizə laqlayırlar ki, gələn verişdə. Sən yarı çapqını harda görmüsən? Qaqaş, mən hər şeyi görürəm. Mən telefon əlimdədir, hamıya baxıram. Hər şey hamıdan xəbərdaram. O gün bir qonağımız özündən çıxmışdı ya yaman. Hansı? Kimi deyirsən? Nə bilim. Elə baxıram tez-tez. Cəmaatı özündən. Cəmaatı özündən çıxarırsınız. Aç çəksin, aç. Biz bülbüləni deyir mənə elə gəlir. Yoxsa yox. Nəsənə oydu, o da əsəbləşmiş. O nə əsəbləşmiş? Yadıma salıb dənə. O gələndə təkəri buraxmışdı. Ha, bir dəqiqə Hüseyn Həsənov onu tanımamışdı, ona əsəbləşmişdi. Ay, sağ ol. Çox şey var idi əsəbləşdiyi. Burdan Pərvizi də salam verir, Hüseyni də salam verir. Və mən dünə bir işə çağıranda ilk Nicata verdiyim sual nə idi? Orda hesab deyir. Ha, doğru. Təxmini din nə qədər olur hesab? Üstündə pul götürüb gəlib ki, mən bilim də burada vəziyyət nə yerdir. Yəni də. Ona görə dostlar rahat bu ziyafətdən nuş eləyin, çünki Murad Arifin üstündə kifayət qədər pul var. Əsas odur ki, bizim dostlarımız çıxıb sənə müəyyən suallar verəcəklər, sən o suallara cavab verəcəksən. Şounun axırında dostlarımız masalarında olan bu gözəl işarəni hamınız görürsünüz. Göy mənim xoşuma gəlməyən işarə o deməkdir ki, bizim qonağımız səmimi idi və hesabı biz veririk. Qırmızı isə mənim xoşuma gələn işarədir, o deməkdir ki, qonağımız səmimi deyildi, hesabı qonaq verəcək. Deməli, istədiyin sualdan imtina eləyə bilərsən, amma yerindəcə həmin masanın hesabını bağlamalı olacaqsan. Can quzu kəsərəm. Hazırlıqlı gəlmişəm. Axşam toydaydım, ona görə də... Bugün şot mənli idi. Doğru. Neçə girsən toya? Ha? Toya neçə girsən? Bu işlər stabil deyil. Məkanına baxır, şəhərinə baxır, həftənin şənbə bazarına mı düşür, cümə axşamıdır mı, bazar ertəsidir mi? Oxumağın ona nə aidiyyatı? Şənbə günü oxuyuram, yoxsa birinci gün? Cümə axşamı, başqa cür
Adamım. Sizə rəqəmi deyim də mən. 6 bazar 15 min manat. Aha. 2 gün daha bada, yoxsa necə 6 bazar nədir? Düşürmüsən qiymətləri, niyə? Niyə 15 min manat? 15 deyil, çox olar. Hə, nə qədər? 15 manat neçə ilin məlumatı sən burada deyirsən? Çoxdur. Necə çox olar? 15 mindən çoxdur. 15 mindən çox daşladığınız o daşlardan xahiş edirəm yığın cibinizə. Gəlsin o daşlar. Yox, sən deyən zarafata salmayaq. 15 min manatdır toy qiyməti səndə. Stabil deyildi, deyirəm də dəyişir. Bunun bu bölgəsi var, bu bölgəsi var, bu şəhəri var. Dəyişir o deməkdir, artır. Azalma ehtimalı yoxdur. Artır, getdikcə gedir. Azalma ehtimalı yoxdur. Bizim komanda da balaca deyil, 22 nəfər əməkdar. Bakıda toya neçəyə gəlsən, Bakıda? Valla, axırıncı qəpiyinə kimi halalımdır, bana bilsiniz necə? 4-5 dənə pencək, 5-6 dənə köynək, cılxa suyun içində çıxıranda, bana belə. 15 min, hər toydan 2002-nin çeşqası ilə çıxır bu adam, başa düşürsən. Yaxşı, indiyə ki, mənim çox verdiyin şot nə qədər olur? Nə bilim, həmişə qonaq eləyim. Məsələn, dostlarla oturursan, həmişə sənə qonaq eləyirlər. Gedirsən, harasa oturursan, yiyirsən, içirsən, ən böyük verdiyini hesab. Toyumda olub da, kim? Toy yox, toyda. Toyda, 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 Uşaqların ad günü, nə bilim, öz toyum. Məsələn, bu təxmini bir rəqəm. Mən axıyacaq belə, hə yox, dostlarımızla xaşək gedirik hərdə. Orada da ki, alman hesabıdır da, biz hamımız belə danışmışıq. Sənə qurbanım, xaş 6 manatdır da. Hərdə 6 manat çıxarıb verirsən, ya ümumi hesabla. Dostlar, elə də çox yemin ola bilər, pul olmasın üstündə. 6 manatdan çox indiyə kimi hesab edəməyib. Alman hesabı ilə özdə, hərə biz... Alman hesabı, hə yox, dostlara olur əvvədə. 15 minə toya gedən adamın alman hesabı. Məşhur meyxanı yeyib içən oğlan yaman ol. Mən axı sən deyən yeyib içən adam da deyiləm. Yalan deyil. Yox, son vaxtlar olabilir. Yəni, o kafe sənin, bu restoran mənim. Mən evdə xoşmuşam. Toylara da gedirəm, evdə bankada kələm dolmasın. Bayaq biz orada otaqda otaqda, solda bir dənə yemeyi qalmadı. Arsan öldürürdü ki, mürəbbə alı, mürəbbə alı. Nəzə xatirə danışın, uşaqlar mənə inə. Salamlayıram İlk Öncə, xoş görmüşsünüz. Təşəkkür edirəm, salamlaşmaq xoşlamadan, sağ suallar. Yəni də vermək lazımdır da. Düzdür, hə. Murad bəy, ümumiyyətlə sizin musiqiləriniz... O adam sənə bezdirir. Direktə yazırlar, dərdi var sözdə, salam. Yəni, sən bilmirsən, səhnədə oxuyursan, ya maşın sürürsən, ya uşağın əlindən tutub məktəbdən çıxarsan, salam. Dedim, dağını denəndə. Cəhənnəmədə, yəni mədəniyyət xatirində, salam. Necəsiniz? Yazam ki, təşəkkür edirəm, buyurun. Siz Murad Arifsiniz. Bu məqamda mən ya maşını harasa sürtmüşəm 100%, ya uşağın, başqa uşağın əlinə tutmuşam. Başqa uşağın əlinə? Əsəbləşirsən. Yemi daha buyurun. Yəni 10 dənə bu tipli suallar yazın. Ağzına sorun, Namik Qaraçıxılın nömrəsi var sizdə. Sən hamının əvəzindən salamlaşdın. Birinci mən idim. Salam hamınıza. Nə bilim, Murad əsəbləşir, amma 15 ildir mənə belə SMS-lər gəlir, salam. Mən hamıya da cavab verirəm, heç əsəbləşmirəm. Murad bəy. Buyur, qardaşım, buyur. Murad bəy, biz sizin verilişlərinizə baxırıq. Mən şəxsən Topmuzar verilişini sevirəm. Mən də. Moda təhlilçisi kimi danışırsan. Hardan öyrəndin sən? Bax, sən uşaqlığında bu yox idi həyatında, düzdür. Sadəcə mənə həmişə bir dənə bir şey maraqlıdır. Çünki sizin verilişdə, ya 40 dəqiqəlikdə veriliş olur. 2 saat 45 dəqiqə. Olur. Hə. Sadəcə mənə həmişə maraqlıdır ki, verilişin müddəti maşının benzini ilə əlaqəlidir, yoxsa yox? Sadəcə mən... Yox, qonağın benzini ilə əlaqədardır. Bəzən bir də görsək, qonaq tükənir. Yox, mən eşitmişəm, sən qonağa məcbur elətdirirsən, sən benzin vurursan, hə, zarafat, 95 ponlu bax. Qonağa vurdurur. Bəli, 95 olmaz, 95. Yox, bəzi qonaqlar tez tükənir. Və başa düşürsən ki, artıq bütün sualları vermişsən. Bəzi qonaqlar lakonik danışır, bəzi qonaqlar uzadır. Eləsi də olur ki, sözünü kəsə bilmirəm. Danışıb bilmirəm hansı yerinə, bilmirəm. Bir də gedən veriş uzandı. Bu dəqiqə həmin vəziyyətdir bizdə, inandırım sən. Sözünə kəsə bilmirik, verişdə olmaq. Maraqlı adam var, bir də maraqsız adam var. Bəli. Elə adam var ki, düşürsən məhləyə, həqiqəşə necəsən, hər tələsirəmə bağışda, deyirsən, gedirsən. Bəli. Qonaqla da elə bir şeydir. Sənin verilişlərin var ki, tam 30 dəqiqədir, 40 dəqiqədir, veriliş var ki, saat yarımdır, 1 saatı keçib. Deməli, bu 30 dəqiqə, 40 dəqiqə olan qonaq var, sənin üçün maraqsızdır. Hə, maraqsızdır, nə qarın da? Ay, sağ ol. Ya. Natavan, Tünzalə, veriliş 30 dəqiqədir, hər ikisinin. O vaxt hələ uşağıydım, veriliş... Nə uşağıydım, necə uşağıydım? Bəzi mövzulara girmirdim. Bizdən 6 bayram böyüsəni. Pasterlə veriliş 52 dəqiqəydi, Röyənlə veriliş 1 saat, Kəramət Böyükçöl 1 saat. Maraqlı. Ən çox mən baxılmışam orada. 38 dəqiqə ekspert. Aha, 38 dəqiqə ekspert. 42 dəqiqə Xose. Aha.
Mən verişlərin hamısına baxın, çünki mən ensiklopedik veriş hazırlayıram. O ne deməkdir? Hər zaman aktualdır. Orada olan söhbətlər hər zaman dəyərlidir. Baxırsan, nəsə öyrənirsən, mariflənirsən, aydınlanırsan, çakraların açılır, üçüncü gözün açılır, səmaya artırır. Ağaca, nəsə öyrənmirsən, böyle işe bakın. Baba, nəsə öyrənmirsən, nə var? Mən görmüşəm ki, bəzi insanlar gəlib həmin verilişdə öz statusundan çox aşağı düşüblər və yaxud onlara daha çox negatif artır. Yarğı gəlib, hə, ona çox məyusun. Mən onu istəməmişəm. Yoxsa sənin verdiyin suallardan? O hipnozdur. Yola baxıram, maşını sürürəm. Qonağım da baxır, maşınlar, adamlar, belə hipnoza düşür, başlayır danışmağa, ağzına gələn danışır. Maşına düşəndə də yadına gəlir ki, nə danışır. Amma onu, sənin montajda... Ona görə də mən bu verişə qonaq tapa bilmirəm son vaxtlar. Boş söz gələn hipnozdur. Nicat boşdur. Nicat arxada da otura bilərsə, hipnoza düşməsin. Gözarafat qan elədi. Təşəkkür edirəm. Qan elədi, çox sağ olun. Səmimi oğlanan da yox kişi kimi də. Qonaq tapmayanda sən Azərə zəng elə gəlsin. O kostyumla yatırır ki, hər gün. Birdən mənə arası çağırırlar. Var elə bir şey. Siz deyin. Azər ürəyimi. Azər bizim qəlbimizin qonağıdır. Gördün Nicat, gördün. Sən də Nicat. Bizim verişin baş sponsoru Premium Bank öz təşəkkürümüzü bildiririk. Artıq 30 yaşların qeyd ediblər. 30 ildir bu xalqa xidmət edirlər və Premium Bankın sizə, bizim qonağımıza möhtəşəm bir hədiyyəsi var. Infinity Visa Card. Əslində hədiyyələri görə gəlib. Əziz izləyicilər, şovumuzun öncəki bölümündə də vurguladığımız kimi kartın üstünlükləri say-say bitməz. VIP avtomobillərlə pulsuz transferdən tut dünyanın 1300-dən artıq havalimanında biznes zavara pulsuz girişə qədər saysız üstünlüklər. Və elə odur ki, premiumbank.az saytına daxil olaraq bütün bu üstünlüklərdən xəbərdar ola bilərsiniz. İstədiyin filiyaya yaxınlaşıb bunu qeydiyyatdan keçirə bilərsən və rahatlıqla Infinity Card-dan istifadə edə bilərsən. Təşəkkür edirəm. Adın adım nədir? Qumraldır. Sualım belədir ki, bir ara bir neçə mahnılarınız haqqında plagiat, yəni oğurluq olduğuna dair bəli, xəbərlər çıxdı. Bəli. Siz də əsəbləşib dediniz ki, bir də plagiat adı çəkəni məhkəməyə verəcəm. Doğru, elə deyil. Bəli. Bir də ondan sonra heç kəs mahnılarınıza plagiat demədi. Bəli, demədi. Bəs nə oldu? Plagiatdan əl çəkdiniz, yoxsa onların gözünü qorxutdunuz? Bugün Murad Arifin yazmadığı yüzlərlə nəğməni dinləyib radioda, televiziyalarda nəyəsə bənzədirsiniz. Bir nəğmənin digər nəğmədən uğurlandığını ispat etmək üçün onun hökmən not ardıcılığına baxacaqsan. Əgər not ardıcılığı 6-7 not saydı, ardıcılığı təmin olunursa, o zaman buna deyə bilərsən ki, plagiatdır. Yəni sən əgər 100 dənə efirə, 100 dənə verilişə, milyon nəfər insan çıxıb desə ki, Murad Arifin flamansı flamanlıya oxşuyur. Burada məhkəmə predimeti yoxdur. Çünki mən qəbul edirəm, oxşayar. Nəğmə nəğməyə oxşayar. Amma plagiat sözü isə bu biraz ittihamdır. Murad Arif mənim çantamı oğurlayıb kimi ittihamdır. Və sən əgər bunu sübut eləyə bilməyəcəksən ki, Murad əgər gedib o çantanın yanında dayanıb, onu bəli, götürüb və kameralara düşüb, amma mən Murad Arifi mediaya oğru kimi təqdim edirəmsə, jurnalist olaraq, aparıcı olaraq, o zaman bu məhkəmə predimetidir. İstanbul mahnım var idi. İstanbul gözləyir bizi. İstanbul gözləyir bizi. İrakli Pirçxalavanın London Paris mahnısında eyni ritmdədir. London Paris. Bunu biz özümüz istəmişik. Çünki o dəbdə olan Eurodisco idi minor latda. Bunu jurnalistlər çıxdı dedi ki, "A, London Parisdir ki bu." Mən çıxdım dərhal nə etdim? Həmin o nəğməyə akustik caz versiyasında. Bəli, tamam başqa bir versiya. Ozan Doğulu aranjmanında Zinət Salihovasında. Həmin jurnalist dedilər, "Bəs hanı London Paris?" Plagiat deyəcəksənsə, bunu notla sübut eləyəcəksən. Edə bilməsən, məhkəmədə görüşərik. Demisən, plagiat yanı məhkəməyə verirəm. Demisən, bax deyirəm, plagiat, plagiat, plagiat. Ver məni məhkəməyə. Təbriz Nicatın şəxsiyyət vəsiqəsini zəhmət olmasa verişdən sonra istəyirsən. Mən Justin Timberlake demək istəyirəm və Snoop Dogg demək istəyirəm ki... Snoop Dogg. Dogg. Snoop Dogg da deyirlər ona, amma Snoop Dogg deyirəm. Mənim mahnılarımı götürürsənsə, qardaşım, oğruyursansa adımı qeyd elə, xahiş edirəm səndən, çox xahiş edirəm. Hansı mahnıdır? Heç olmasa adımı... Sınıb baxır, o gözümü çəkmək istəmək. Məsələn, azıq şey var idi məndə, is the leaf pip pop. Maşallah. Mahnı götürüb, adımı qeyd eləmir, amma bu da mənim xatimədir və ingilis də deyirəm, xahiş edirəm, var 6 and 9, Nicat var, music wonders people don't. What is 6 and 9? Hoş gəlmişsiniz. Hoş gördük. Adınız nədir? Aytaç. Biz yeyirsə problem deyil. Yox, yanlış olsun. Ədəbsizlik etmirik. Buyurun, sualınızı verin.
Murad bəy, popumuz var verilişində sizin öz fikriniz olur. Qonağı manipulyasiya eləyib öz fikrinizə gətirmək istəyirsiniz. Qonağın sözünü kəsirsiniz həmişə yarımçıq olaraq. Çox zırram adamam. Yəni 400 dollar danışırsınız. Yox, bax. Rəqəmlərə həm əhəmiyyət vermirsiniz, həm 5 günü konsert söhbəti sizdən gəlir. Sizcə bu qonağa hörmətsizlik etmək demək deyil? Aynən. Bunun səbəbi nədir? Qonağı manipulyasiya eləyərək öz tərəfinizə çəkməyə çalışmırsınız? Yaxşı eləyirəm. Yo, səbəb nədir? Yaxşı ya pis? Yo, veriliş onda özü bilər. O heç amma niyə idi indi burada səni manipulyasiya eləyə deyə yaxşı yəni? Qabaca eləyil axı. Qonaq gəlib sənə inanıb, sənin verilişivə inanıb, deyib ki, Muraddır, mən şirin, gəzəl, yaxşı bir oğlandır. Ondan mənə bir pisliyi gəlməz. Amma Murad veriliş başlayan kimi... Baxırsınız verilişə. Bizim maşını da var. Çox baxmıram hərdən qarşıma çıxdıqca. Bu veriliş belədir. Elə bəlkə ona görə baxmırlar. Başqa veriliş başqa ödüdür. Mən hansı bir başqa bir verilişdə, misal üçün, pizzanın qırağına... Ay, niyə cəmam sözünü kəsirəm? Yo, yo, bir dəqiqə. İndi kəsirəm. İndi mən daşım, indi sən mənim sözünü kəsirəm. Mən başqa hansı verilişdə pizzanın qırağına... Çox sağ olun, Murad Ərif, qonağımız, təşəkkür edirəm. Çox sağ olun, bravo. Bak, görsən, biraz o deyil, bu bizim bu verilişin indi imkan yaratdığı şəraitdir. Ayıq, qoy danışdıq, xahiş edəm. O verilişdə də. Məndə belə şərait yoxdur. Sükkən arxasında aparıcı deyil. Siz fikirləşməyin ki, mən orada verilişi aparıcıyam. Xahiş edəm, alışlar gəlsin Murad Ərifə, bəli. Popumuz varın kontekstində olan söhbətlər intervyu deyil, yol söhbətidir. Bak, yol söhbətini kəsib nəyə görə YouTube-a qoyursan? Həyatda necəyəmsə, uçana qaçana macal verməyən. Orada da eləyəm. Ha, deməli, marağı gəlmirsə sənə söhbət, sən onun söhbətini yox, kəsirsən. Yox, sən mənim sualıma ərəşəkdən gəlirsən. Sən bu dəqiqə bizə belə eləyirsən. Mən konkret cavab istəyirəm. Sən bu dəqiqə bizə belə eləyirsən. Ərəşək haraydı? Bəzən qonaqlar sualın cavabını çox uzadır. Və yayınmaz deyə çoxu. Ay, sağ ol, bu dəqiqə sən eləyirsən. İndi biz necə sözü kəsək, düz gəlmək? Kəsin, qardaş, kəsin. Cəmaata cavab lazımdır. Biz montajı arxayınıq, rejissorumuz kəsib doğrayacaq onsuz da hər şey. Belə baxanda. Bir çox tamaşaçılar da əslində Muradın mövzuların içində məğzi yaxalamaq qabiliyyətinə heyranlığını ifadə edirlər. Bu mənim üçün çox önəmlidir. Azərbaycan bayaqdır ki, yaxşı edirəm. Mahiyyət etibarilə yaxşı edirəm. Yəni, dəyişmək fikrim yoxdur, kim xoşlamır, baxmasın. Hər qonağa da eləyə bilmirsən onu yəqin ki, yox? Eləyirəm, hər qonağa eləyirəm. Amma o məqsəd deyil, ha, ki, sözünü kəsəcəm. Sən elə maraqlı mövzulara danışa bilərsən ki, mən ora girməyəcəm. Sadəcə, axşın genisi uzun-uzun danışdı, mən qulaq asırdım. Orada əsas mənə maraqlı olsan. Sən bu verilişi özün üçün edirsən, sən bu verilişi elə otur özün üçün. Onu YouTube-a qoymadın. Bənəm. Ona görə bu veriliş heç bir TV üçün deyil. Amma doğrudan sən bir ara verilişlərə yazırdın ki, bu TV üçün deyil, amma sonra ictimaiyyədə getdi. İndi, getdim ictimaiyyə. Necə oldu? Gördüm ki, dəyişməyə başladım. Çünki özün dəyişsən, qonaqlarım dəyişir. Kütləvi, hə, qonaq da dəyişir, mövzular da dəyişir, mən də dəyişirəm. Alınmadı da, mən hiss elədim ki, bu veriliş YouTube blogu kimi daha ötkəm, daha obyektiv və daha səmimin. Ona görə də mən televiziyadan çıxdım, qayıtdım, şuarımı da üstümdə qaytardım. Bu veriliş TV üçün deyil. Nicatı sevsəm belə, o verilişdə antagonistəm. Nicat desək ki, qatıq ağdır, deyəcəm qatıq qaradır. Sən də möhtəşəmsən. Niyə? Yəni bu stilidir verilişin, formatıdır verilişin. Bu biraz mənəm, həyatda beləyəm. Verilişimizin bu anında bizim xüsusi sponsorumuz olan Green Home Construction-dan Murad Ərifə gözəl bir hədiyəmiz var. Nə gətirin, nə ilə onlar? Green Home-un hədiyəsi var. Baxım, Narahat olmamış sənin. Green Home təmir tikinti şirkəti tikinti bazarında innovativ həllərlə sizin xidmətinizdədir. Təcrübəli komanda ilə istənilən sifarişi zamanında təhvil verməklə yanaşı, keyfiyyətə xüsusi önəm verən Green Home həm də sərfəlidir. Dəbdəbəli həyət evləri, villalar və kotejlərin layihələrini müştərilər üçün hazırlanır. Təmir tikinti işləri tam açarlı şəkildə 1 kvadrat metr sahə üçün 650 manatdan başlayan qiymətlərlə icra olunur. Yaşıllıq mühitini Green Home şirkəti ilə reallaşdırın. Amma tikdiyimi tikmişəm, belə təzə tikintiyə girişmək fikrim. Tikə-tikə gedirsən, Murad. Yo, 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 lazım olacaq. Hə, lazım olacaq. Lazım olacaq. 15 minə toya gedən... Ha, bəsdik. Tez olacaq. Konsertin afişası Murad Ərif. 23 may. Onlar da bunlar burada qarşı. Əlbəttə. Qalsın. Salam Murad bəy. Salam. Sizi yormayım necəsiz falan filan sualıma keçim. Hə, vallahi. Amma salamı verdirəm. Salam. Adınız nədir? Səlimi. Səlim. Səlimi. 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 Nə maraqlı adınız var? Nə işlə məşğulsunuz? Fotomodel olaraq çalışıram. Buyurun, sualınızı verin. Deməli, sizə sualım belədir. Bir müsahibənizdə demişdiniz ki, sizi yarım saatlıq toylara çağırmaq istəyirdilər. O vaxtı da mənim bir mahnım var idi, Həyat Yoldaşı. Bəli, gəlin bir nəğməm var idi. Bu da eləsin 5 dəqiqə. Qalan 25 dəqiqə nə edəcəm? Tez getdim, 25 dəqiqə repertuar hazırladım, düzdürmə? Sonra mahnılar tapdınız, yazdınız, oxudunuz. Belə çıxır ki, sizin bu boyda repertuarlarınız, konsertləriniz sizi toylarında görmək istəyənlərin şərəfinədir. Necə o əlaqəni tapdınız? Sizi fakt toylara dəvət eləyiblər də, sizin də cəmi bir mahnınız var idi. Ondan sonra siz istədiniz
oxumaq. Ümumiyyətlə, bütün yol nədənsə başlanır da, hər bir yolun başlanğıcı deyilən bir şey var. Həyat yoldaşımsa mənim ifaçılıq kariyeramın ilk nəğməsi idi. Toylara xatir müğənni oldum düşüncəsini mənə çatdırmaq istəyirsiniz. Əsla elə deyil. Çünki toylarda oxumadığım onlarla mahnım var. Hansı ki konsertlərdə məndən əzbər oxuyursunuz sizlər. Bu sizin gəldiyiniz nəticədir. Mən sizinlə mübahisə edə bilmərəm. Bu sualın bir davamı var idi. Buyurun. Siz pul qazanc olduğunu düşünüb müğənni olmağa qərara gəldiniz? Çox məntiqli sualdır. Pul yəqin ki nəticədir. Əgər pul məqsəddirsə, o zaman orada heç vaxt səmimiyyət, yaradıcılıq və insanların sevgisi olmur. Burada yəqin ki kimsə bu mahnı sevir. Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Qara gecələrə söylə. Tamam başqa tərz oldu o mahnı. Hə, tamamilə başqa musiqilər, tamam başqa-başqa janrlardır. Bu nəğmələr əgər 10 ildən çoxdur ki insanların dilindədirsə, bunu yaradan rəssama necə sənin məqsədin pul idi? Soruşmaq olar. Yəni hər halda onun içində maddiyyat da olmalıdır ki insan nəyəsə getsin. Mən pulun qədrini bilirəm. Pul enerjidir. Yo. Bizim zəhmətimizin qarşılığıdır. Amma pul düşkünü deyiləm, pul gir deyiləm. Əsas odur, bəli. Bunu oxuyum, pul qazanım. Bundan duet oxuyum, pul qazanım. Belə istəyə heç vaxt məndə olmur. Bizim sualın məqsədi oydu ki, siz bu sənətə pula görə gəlmisiniz yoxsa yox? Aha. Bəli, siz yox. Də deyirsiniz? Əsla mümkün deyil bu. Ümumiyyətlə pul məqsəd olmalı deyil. Qane elirsiniz cavab. Bunu mən təcrübəmdən danışıram. Mən yaşadığım hayatım. Məni qane elədi. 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 Xahiş edirəm, onda getməyin. Siz Fata modelsiniz, düzdür? Biz onun gözəl xanımı var üçün bir içkisi çıxıb, biz onun pink. Deyirlər, dadı da çox qəşəngdir, çəhrayı rəyində biz ondur. Amma mən içdim, mən də xoşuma gəldi. Xahiş edirəm, biz onun xanımları gəlsin, siz getməyin. Çox xahiş edirəm, sizinlə işim olacaq. Əlmi xanım. Bəli. Gəlin zəhmət olmasa yaxınlaşın bura. Mən sizə xüsusi xanımlar üçün özəl olan bir bizondan verim. Sərin. Gəlin, gəlin. Edişin. Təzə məhsul. Bu sərin. Onu verin mənə. Çox xahiş edirəm. Mənə maraqlıdır ki, bax Fata model kimi necə reklam eləyərdiniz biz onu? Foto. Bax mən çəkirəm. Bir açıb dadına baxıb bir kameraya necəsə. Çox xahiş edirəm. Fata modelsiz də, yəni bunu başqa bir açın mikrofonu verin mənə istəyirsiniz. Bircə dəqiqə mən də gəlirəm. Hazır sən çək. Mənə maraqlıdır. Mən işıq tuturam. Aha. Bu da səsin necəsin? Necədir? Yəni həqiqətən dadlıdır. Şirindir. Saqqız dadı gəlir. Çupa-çups dadı gəlir yetişəsində. Çupa-çups dadı gəlir. Çupa-çups. Yəni nə hiss verdinizsə, yəni pink hiss edirsiniz ki, bu çəhrayıdır. Bilirsiniz necə? Sanki yaydır. Dəniz qırağındayam və biz onu içirik. Biz onu təşəkkür edirik. Selmi xanım, şəxsən sizin üçün özəl olaraq özəl pinki reklam elədi. Təşəkkür edirik, çox sağ olun. Tapırıqsa, biz seçirik sən üçün, sən hansını içirsən. Sən tapırsansa, sən seçirsən bizim axıra üçün. Axıra kimi içmək lazımdır. Dəli susuna görə neçədir? İnanmıram axıra kimi içə biləsən, bir qurtumda... Burada duzlu su var, burada yağ var, müxtəlif yağlar var. Dəmirici yağ. İçəndə özünü tutacaqsan ki, bu nə yağıdır, zeytundur yoxsa nədir? Popülər bir verilişdə münsif olmuşsan. Bəli. Sonuncu dəfə maska verilişində. Kimsən sən? Kimsən sən? Bu çıxmadı da, bilirsən də. Niyə? Nə qədər adamı Nicat Rəhimov dedik, çıxmadı. Mənim çox adam orada hallandı, amma... Bax, istəyirik indi onu burada eləyək. Görək Nicat Rəhimov da oradan da buradadır mı, yoxsa yox. Okey. Sən ən yaxın dostlarından biridir. Gəlsin zəhmət olmasa. Mənə də maraqlı gəldi, çox kimdir. Tanınmış adamdır Murad. Bir dəqiqədir ya. Mənim dostlarımdandır. Salam. Tanımırsan Murad? İpucu verin də, bizdə maska verişin həmişə ipucu da olur. İpucu yox, qulaq ucu verə bilər qulağını yekəlir. Bax, mən sənə kömək edeyim də, bax, hal-hazırda maskadadır. Salam. İki əli var, iki ayağı var. Həm də yaxşı müğənnidir. Mən müğənni dostum var, Təbriz. Yoxdur, yox. Təbriz deyil, mən müğənni dostum yoxdur. Bu neyini bu can verir oradan? Oradan müğənnidir.
Vüsal Hacıyev ola bilər o. Bilmirəm, qulaqlarından oxşamır. Bəlkə Pərviz Abdullayevdir. Aa, yaxınlaşır. Oynuyor. Baş hərfi A. Bir dənə mən kömək edirəm. Yazarım, xahiş edirəm bir dənə. Bir dənə kömək edin də. Baş hərfi bizim əlifbamızda var. Sən özün maraqlı yəni bu dəqiqə. Nəysə, hə, maraqlıdır. Yaxşı, zümzümə elə. Ayaz Qasımov. Yox, yox, yox. Zümzümə elə bilərsən nəsə Azərbaycan mahnılarından. Onları bir dənə türk mahnısı oxuyum. Hə, türk mahnısı oxuyun. Amma quyruğunu kimsə sıxır oradan. Xalım biraz belə oturun da xahiş. Bu zəlil olub. O nə mənalı belə? Elə mənalı olur. Bu zarotu deyə. Kimsən sən? Kimsən sən? Kimsən sən? Kimsən sən? Papağı çıxardaq. Ravil MMD. Tanımırsan Ravil, Ravil müğənnidir. Ravil. Yox, Ravil müğənnidir. Ravili tanımır da. Görə Ravil 15 minə inan mı var ki sən müğənnisən? Zəhmət olmasa nəsə bir. Səndən uzaqda hep bir şeyin eksik. Sağ ol Ravil. Hansını çimən? Adam içmək istədi. Hayf o mükümazdan. Popumuzdan. Təşəkkür edirəm Ravil. Çox sağ ol gəldiyinə görə. Çoxumuzdan yaxşı oxuyursan. Bravo sənə. Var ol. Müğənnidir qardaş. Müğənnidir. Halal olsun. Halal olsun. Tapmadı mən yenə nə seçməliyim? Əlbəttə ki. Ürəyin hansını istəyir bu dəfə özünə deyirəm. Ravili çimizdirin xahiş edirəm. Ödürəm tamam. Doğrudan. İç görək acılı olmalıdır biraz sonra. Bana yanacaq edirəm. Yaxşı gör. O dibi pisdir. Dibinə getmədi. Vay, da içmədi axıra kimi. Saymır, mən də yarımçıq içəcəm. Bax, xahiş edirəm. Premium Bank müştərilərini heç bir zaman yarı yolda buraxmır. Odur ki, Premium Bankın məhsul və xidmətlərini sınamaqla xoş təəssüratlar toplaya bilərsiniz. Bankın əsas məhsulları arasında Miles kartlar var. Bu kartlarla ödəniş etdikcə siz millər toplayacaqsınız və pulsuz aviabiletlər qazanacaqsınız. Bu, super bir təhlükdür. Xoş gördük sizi Murad bəy. Xoş gördük. Xoş gəlmisiniz. Təşəkkür edirik. Rica etməm, nuş olsun. Var olasınız, var olasınız. Xoş gəlmisiniz. Adınız nə idi? Murad Boz. Murad Boz? Bəli. Mən keyfim olmayanda boz oluram. Yəni rənglər dəyişir də. Mors da deyirlər mənə, boz da deyirlər. Bəli. Amma daha yaxşı. Keyfim olmayanda boz oluram, olanda ağ oluram, baxır da. Bir də zümzümə eləmək istəyirdim sizə. Buyur. Söyləyə bilirsiniz. Nəsə xarici mahnıdır? Bəli. İnna. O nə deməkdir? İnnanın mahnısıdır. Yox, yox, yox. İnna. İnnabı. İnnabı. Mən aşıq gözlərinə. Oxşuyur. Oxşuyur, amma o deyil. O da deyil. Yox, he. Bu nə bir laf elə. Borcu zadı var, ödənişin vaxtıdır. Tapa bilmirsiniz, ikimizdən biriniz tapın da, heç olmasa. Ayda. Deyə. Bora, bora, bora. Bəli. Təşəkkür edirəm, çox sağ olun. Alqışlar. Yenə yaxşısını götürdü. Çox pis olacaqsan. Beşimizin xüsusi sponsoru Şərəf Konseptə təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar. Mebel sahəsində innovativ çarallar gətirən, keyfiyyət, rəng və dizayn ilə göz oxşayan Şərəf Konseptdə axtardığınızı mütləq tapacaqsınız. Hər bir zövqə xitab edən mebelləri ilə minlərlə evdə öz incəsənət əsərlərini sərgiləyən Şərəf Konsept təcrübəli heyəti ilə alıcılara mağaza daxilində yüksək xidmət göstərir. Təkrarlanmayan, zərif, funksional, rahat, erqonomik mebelləri mənzilinizdə görmək istəyirsinizsə, Şərəf Konseptdə üstünlük verə bilərsiniz. Burada Şərəf Konseptdən divandır bu. Sənə də Şərəf Konseptdən burada xüsusi bir hədiyyəsi var sənin üçün. Şərəf Konseptə yaxınlaşıb yararlana bilərsiniz. Təşəkkür edirəm. Verilişdə popumuz var verilişində. Çox vaxt heç boş qalırsan da maşında. Heç kim olmur maşında. Nə əcəb 1 manatdan adam götürmürsən. Necə? Sum qayda. Olsun da bu yolu gedirsən də. Otursun yazılı dalda. Ona da qabaqda otursun bu. Nə bilmiyorum. Bir yemək istəyirəm. Nə istəyirsən, dinən yerin? Nə bilim, mənə fikirləşirəm. Məsələn? O pizzadan bir dilim istəyərdim. Mənim yeməyimi vaxtı mən saatlarla yiyirəm. Yəni, özəl saatlarla yiyirəm. O cür yedim, mənə acımaq tutdu. Sağ ol. Yox, çox sağ ol. Təşəkkür edirəm. Vallahi acıdım mənə. Zordu özümə. Necatın biraz gözü doymursa, özümə gördü yeməlidir. Xaç zad vermişsiniz qonaqlara. Verir, səhər çəkilişlərində verir. Mən səhər vecdə çağırırsın. Qardaş, xoş deyirsən xaç yoxsa yox? Xoş deyirəm, bəli. Adınız nədir? Rüfət. Xaç xoş deyirsən yoxsa kəllə paça?
Xaş. Buyurun Rüfət, sualınızı verin. Mən sizin verilişinizə baxıram və fikir vermişəm ki, qonaqların çoxusu kəmər taxır. Ancaq bir-iki dəfə olub ki, kəmər taxmayıblar. Siz axı savadlı, ağıllı insansınız, dəyərli məsləhətləriniz olur. Sizin kimi qayda qanun gözləyən adam niyə buna fikir vermir? Düzdür. Niyə uşaqlar üçün pis örnək olacaq bir şeyi təbliğ eləyirsiniz? Ha, uşaqlar mənim verişimə baxmır. Baxırlar, baxırlar. Maraqlı da axı onlara. O buraxılışlarda plus 18 yazılır. Bu artıq seniz məsələsidir. Onun ona dəxli yoxdur. Hə, və insanlar başa düşür ki, bu veriş yol qaydaları 18... var. Ona dəxli yoxdur. Qardaşım, kəməri plus 18 də taxmalı. Sizə elə gəlmirmi ki, misal üçün, xalqın problemlərindən, nə bilim, cəmiyyətdən, mədəniyyətdən, elmdən danışan bir adam, misal üçün, mən kəmər taxmıram, ürəyim sıxılır, deyir də, amma başlayır, nələsə düzgün şeylərdən danışır, düzgün olmaqdan, düzgün o yaşamaqdan danışır, amma kəməri taxa bilmir, taxmır. Yəni, sən saat yarım mədəniyyətdən danışıb da bunu sonda eləyirsənsə, bu özü özünə möhtəşəm bir cavabdır. Bax, mən sənə deyə bilərəm ki, Fahir Ömərəvdir, Akif İslamzadədir, bunlar kəmər taxmıyor. Sən onlara deyə bilməmsən ki, kəmər taxın, yoxsa nə vəziyyət olub orada, yoxsa heç sənin öz yadvadır üçün? Mən bilirəm ki, mən bütün qonaqlara verişdən əvvəl söyləyəm ki, zəhmət olmasa, təhlükəsizlik kəmərlərini taxın. Bağlatdırırsan özə kəmərdən. İstəsən bağlama. Yox, lazım deyil. Onsuz da mən xalqın dilindəyəm. Niyə də bir də əlində olur? Pis örnək idisə, niyə çəkirsən onları? Yəni, görsən ki, taxmır da bu adam və gənclik hamı baxır onlara ki, xalq qarşısıdır və yaxud hansısa tanınmış bir insandır. Kəmərsiz maşında rahat oturub söhbət edir. Əzizim, Azər, sadəcə olaraq hər şey yəqin nisbətdə bəlli olur. Bu xəta üçün qonaqlarım adından üzr də istəyirəm. Bax, elə burada bu kameralar qarşısında. Digər tərəfdən, mən xəbərdarlıq edirəmmi? Mən edirəm. Bəli, amma mən zor tətbiq edə bilmərəm. Bəli, veriş mənimdir. Amma mən zor tətbiq edə bilmərəm ki, bunu mütləq taxmalısın. Çəkməyə bilərsən həmin qonağı. Ki, sən əgər bu cür təbliğat edirsənsə, mən də səni gəncliyi üçün pis təbliğ olmağı üçün çəkmirəm. Ya da əvvəlcədən soruşmaq, bax, gəlirsən, kəmər taxdırırsan. Yəni, onun bir çıxış yolu var mənə elə gəlir və izahı da düzgün eləsən, məsələn deyirəm. Yox, mən sənə razıyam, açıq deyim. Sadəcə o qonaqlar mənim üçün o qədər özəl və önəmli oldular ki, mən çəkməmək kimi seçimini seçmədim. Salamlayıram, Murad Bey. Elgün Qəniyev. Təxəllüsünüz nədir bəs? Elgün Qəmli. Eko. Ekologiyana əlaqəsi var, ekologiyana. Xeyr. Murad Bey, sizə gözəl bir sualım var, yəni sizi izləyirəm. Sən sualı ver, baxa görə gözəl bir sualım var. Gözəl bir sualım var, bilirəm. Ona görə bu sualı sizə vermək istəyirəm. Buyurun, qardaşım. Təqvimi yaradan adam hardan bildi ki, bugün ayın neçəsidir? Təqvimi yaradan adam? Haradan bildi bu günahın içəsidir? Haradan bildi ki, bu günahın içəsidir? Ha, ilk dəfə də təqvimi yaradım və nə bilir ki, bu günahın içəsidir? Mən bildiyimə görə, ümumiyyətlə, bu aylar, bunlar hamısı Roma İmperiyasından qalma şeylərdir. Bilirəm, mən onları bilirəm. Oktyabrdır, noyabrdır, dekabrdır. Ya mən bir şey bilməyəndə səbləşirəm. Amma yaxşı başlamışdır. Çox qəşəm başlamışdır. Roma İmperiyasına girdi. Qədim Roma ilə əlaqədar bir şeydir. Demək, qardaşım, onlar da yəqin ki, fikirləşiblər ki, o da niyə dekabrın biri başlayır? Bir dənə bax, əlim. İl Novruzda başlayır, vurum əlim. Yanvar biri də yəqin ki, belə eləsin, bax. Bilmirəm, bir dənə o ilə də xaric edəm. Bilmirəm. Nəhayət ki, Murad, bilmirəm. Yox, zarafatsız maraqlı sualdır. Nəyisə bilmirəm. Sən məni düşündürdün, mən bu günləri gedib bir dəqiq onu açdırdım. Halbuki mən bilirdim, ha. Bu tərzdə bir dənə də sualım var mənim, indi sən yadıma saldın. Bu parklarda bəzi işarələr qoyurlar otluğa ki, itə giriş qadağandır. O it hardan başa düşsün o işarəni? Yəni it üçün... Amma düzgün yanaşma deyil, mən isə bilirəm ki, itlər hər yerdə olmalıdır. Biz bu planeti yalnız insanlar üçün düşünməməliyik. Belə bir şey yoxdur ki, insan bəşəriyyətin cövhəridir, bu yanlışdır. Biz qaldığımız ərazidə itlər, pişiklər, bütün canlılara qarşı tolerantlıq, dözüm və səbr göstərməliyik. Qardaş, bu sualın cavabını bilmədim, bağışla, sən Allah, yəni bilsədim deyərdim də. Qan eləmədim. Qan eləmədim, yəni cavab verməliydim sənə bu sualı, mən bilmirəm axı bu sualın cavabını. Yəni bilməyən necə cavab versin, deyil, bilmirəm axı, boynuna ortu bilmir. Sən açırsan, Azərbaycan Sovet Ensiklopediyasının 3-cü tomunun 65-ci səhifəsindən sual çıxarıb gətirsən. Ay, sən bu sualı ona görə tapmışsan ki, hesabı ödəsin sən. Ancaq hesaba görə vermirsən bu sualı. Can sağ olsun. Hesaba görə. Yəni bu sualı gedib oradan bir dənə bildirçin kebabı mənim adımdan xahiş edirəm. Tapmışsan, gəlmişsən ki, mən gedirəm bu gün Murad Arifin hesabına yiyib içməyə. Ancaq ona görədir bu sual. Hesabı verək. Hə? Qardaşım. Post terminalımız gəlsin zəhmət olmasa. Bəli, bəli, bəli. Murad Arif. Keçdim. Çox sağ olun. Bir dəqiqə. Aha, ödədi, əla, əla. Nuş olsun mənim qardaşım. Çox sağ olun.
xüsusi sponsorumuz Abşeron Ticaret Mərkəzinə öz təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar. İstəyirəm onlar haqqında bir qısa bir məlumat verim sizə. Kiçik büdcə ilə böyük keyfiyyət əldə etmək istəyənlər mütləq Abşeron Ticaret Mərkəzinə baş çəksinlər. Böyük və kiçik məişət texnikası, mebel, hamam aksesuarları, uşaq əşyaları, xırdava, təmir tikinti materialları və axtardığınız digər məhsulları rahatlıqla əldə edə biləcəksiniz. Abşeron Ticaret Mərkəzi çox çeşidli məhsul bazası sayəsində minlərlə müştərinin rəğbətini qazanıb. Abşeron Ticaret Mərkəzi, eviniz üçün hər şey. Tam nə işlə məşğulsun? Əslində, ixtisasım xanəndəlikdir. Xanəndəliyi bitirmişəm. Amma hal-hazırda tədbirlərə gedirəm. Yəni... Xırda bir şey ifa edə bilərsiniz. Yolunuz açıq olsun. Yolunuz açıq olsun. Qaş qaralır, kölgə tutulur. Başımın Yavaş yavaş meşənin Könlüm səsdə Gözüm yolda Gözləyirəm mən səni Səbrim gitti Harda qaldı Qaş qaraldı Gəlmədim Ben kəməni Könlümdəki döyüntünü bilmədim. Bravo! Yeni bir duet də yarandı burada. Murad Arif nə? Tofiq Quliyev əsəri. Murad bəy, məndə olan məlumata görə siz Avroviziya yarışması üçün mahnı bəstələmsiniz. Çox. Və bu mahnı turdan keçə bilməyib. Həmin mahnını isə siz Aygün Kazmovaya vermişsiniz. Və Aygün xanım da bu mahnını ifa edib. Bəli, olub elə. Hansı mahnıdır o? Şou nömrə 1. Mənə maraqlıdır ki, Avroviziyada seçilməyən mahnını Aygün Kazmovaya sırmaqda məqsədiniz nə idi? Necə sırmışsınız o mahnını? Bu sırmaq idi məncə. Salam baxın. 10 illiklərlə Avroviziya mahnı müsabiqəsinə İsveçlidən, Macarlıdan, Norveçlidən, Yunandan mahnı alıb Azərbaycanı təmsil edən adamlara daha çox yarğı düşür. Nəinki bacardığını ən yaxşı şəkildə edib öz ölkəsini təmsil etmək istəyən Azərbaycan müəllifinə. Nə deməkdir? Mən hansısa bir nəğməni Avroviziyaya layiq görmüşəmsə, demək onun üzərində çox ciddi işləmişəm. Bu qədər. Kimlər idi orada münsiflər? Yəni bilinən bizimkilərdir yoxsa yox? 2006-cı ildən Son illərə dək çoxlu delegasiyalar oldu, çoxlu delegasiya rəhbərləri oldu, çoxlu musiqi direktorları oldu. Şou nömrə 1 mahnısı bəli göndərilmişdi, seçildi İsveç mahnısı. Çingiz Mustafayev keçən il qələbə mahnısı ingilis dilində, tamam başqa konseptdə. Sözlər ingiliscə olub? Yox, sözlər ingiliscə olub. Şou nömrə 1-in də sözləri. Onun da sözlər ingiliscə olub. Tamam başqa bir rock mahnı bəstələdim. O nəğməni seçmədilər, seçdilər Macar bəstəkarının mahnısını. Həmin ildə bir mahnı yazdım, o mahnını götürmədilər və o nəğməni inşallah Sevda Ləkbərzadə ilə duet olaraq eşidəcəksiniz. Çox gözəl nəğmələr idi və onları yaxşı prodakşından çox gözəl təqdim eləmək olardı. Ən azı ona görə ki, beynəlxalq mahnı müsabiqəsinə Azərbaycanı Azərbaycanlı müəllifinin mahnısından təmsil edək. Onlar bunu seçmədilər. Tural Turan qardaşları öz mahnılarından getdi. Bildiyimə görə bu ildə bir Azərbaycanlı bəstəkarın mahnısı gedir. Mən çox sevinirəm ki, bu işlər artıq düzəlib. Amma xarici mahnı ilə həm də birinci yer tutmuşuq, onu da unutmayaq. Eldar Qasımov birinci yer tutmuşuq, xarici mahnı ilə. Amma bu güzəş deyil də. Qanı elədi, siz cavab. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Çox maraqlı bir rubrika fikirləşmişik sənin üçün. Sən adətən bu rubrikanı eləyirsən cəmaata. Bəli. Oyda, heç biri. Görək, sən özün necə cavab verəcəksən bu arada. Heç biri, hə? Bəli, rubrikası, bəli. Çal xava, gedək hoppalara, yoxsa heç biri? Gedək hoppalara. Sənət, pul, yoxsa heç biri? Sənət. Murad Arif, Aygün Kazımova, yoxsa heç biri? Amma mən özümü hamıdan çox sevirəm. Murad Arif. Deməli, Murad Arif. Televiziya, sosial şəbəkə, yoxsa heç biri? Sosial şəbəkələr. Aparıcı, müğənni, bəstəkar, yoxsa heç biri? Bəstəkar. Bəstəkar? Hə, o daha ağırdır, daha önəmlidir. Aparıcıdan da... Mənim üçün ən vacibi odur. Mənim üçün musiqi istehsal eləmək, musiqi yazmaq digər bütün fəaliyyətlərimdən üstündür. Bəs niyə məhz oyunla məşğul olmursan? Məhz onunla məşğul olurum. Kimsə deyir. Amma aparıcılıq deyirsən, həm də oxuyursan. Eləyirəm, o hobbidir, nə olsun? Müğənnilik hobbidir. İfaçılıq və müəlliflik əslində mənim üçün bir anlamda şeydir. Hobbidir deyir ki, 15 manatdır. Nəğməkar şair. Azər, hobbidir deyir ki, 15 manatdır. Maska show popumuz var, yoxsa heç biri? Popumuz var. Çünki o mənim layihəmdir də, başa düşürsünüz, mənim layihəmdir. Yəni, maska... Maska möhtəşəmdir. Amma popumuz var. Amma mən egoistəm.
qəşəng cavabdır. Yaxşı. Davam edirik. Fonoqram canlı heç biri. Heydər Əliyev sarayında canlı konsert 23 may gəlin. Onda bir dənə canlı Heydər Əliyev sarayından qalıb. Çünki bayaqdan içmədiyim, içirtmədiyimiz şey qalmadı. Ay qardaş, sən həmin gün heç nə yemirsən? Canlını seçdik. Ay Allah, nə gecələr, nə gündüzlər arzumla dönmədim. Nə yağışlar, nə tufanlar məni üşütmədi. Nə sınaqlar, yalnızlıqlar gözə görünmədi. Tək sizi gözlədim konsertimdə. Bravo. Gözlədim. Nə gecələr, nə gündüzlər gördüm. Neyse, devam edin. Nə gecələr, nə gündüzlər arzundan dönmədim. Nə gecələr, nə gündüzlər. Kariyeri ailə yoxsa heç biri? Ailə. Ailə. Maraqlı qonaq, baxış xətrinə qonaq yoxsa heç biri? Heç vaxt baxış sayını önəmsəməmişəm qonağın özündən. Maraqlı qonaq. Oğlum, qızım yoxsa heç biri? Dəli sürsüz elə şey olar. Sağ əl, sol əl. Niyə soruşurlar uşaqdan anamı çoxsa, adamı çoxsa? Yo, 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 yo. Onlar mənim ürəyimin ikisinin də bir yarısı, bir hətta ürəyimin tövşəkdir. Cəmatı verirsən axıcan bu sualı. Yo, oğlum, qızım sualı. Ha. Tamam, yox, ya, yəni qızımı sualdır, qızımı çoxsa, oğlu çoxsa. Sənin rubrikan deyil, bizim deyil bu. Bilmə, hə, bizim. Hə, burada hər ikisi. Dostlar, verişin bax bu məqamında, bu gözəl təmvara görə, bu gözəl auraya görə, bu gözəl məkana görə Montana restoranına öz təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olsunlar. Elə bir restoran düşünün ki, orada həm ləzzətli yeməklərdən zövq alasınız, həm canlı musiqidən, həm də yüksək keyfiyyətli xidmətdən. Bəli, söhbət Montana restoranından gedir. Öz doğmalarınızla, ailənizlə birlikdə gözəl zaman keçirmək üçün ən doğru seçim məhz Montana restoranıdır. İlk solo konsertimin after partisi bu məkanda baş tutmuşdu. Və möhtəşəm mahnımın klipi də Montana'da çəkilmişdi. Ona görə bu məkan mənim üçün artıq doğmalaşıb. Təşəkkür edirik Montana restoranına, çox sağ olsunlar. Xoş gəlmisiniz. Salam, xoş gəlmisiniz. Adınız nədir? Adım Coşqundur. Harada oxursan, Coşqun? Xəzər Üniversitetində oxuyuram. Düzə bilirsən. Elektrik. Nə dedin? Düzə bilirsən. Mən də Xəzərdə işləyirəm, ona görə deyirəm. Adım Coşqun. Düzə bilirsən. Rafael adında dostum var. Fakültən nədir fakültən? Elektrik və elektronika mühəndisliyi ingilis dilində. Aa, mən elektron musiqini çox sevirəm. Musiqi. Çox əlaqəlidir. Bilirəm, amma nəsə də əlaqəsi var da. Hə, buyurun. Demisiniz ki, mənim heç vaxt dostum olmayıb, ağlı da olan mənlə dostluq eləməz də. Bəs yaxşı, ağlı olmayıb nəyə olan sizlə dostluq eləyə bilər? Pulu! Qəmli musiqi. Məncə ona sözdür yəni. Ağlı olan mənlə dostluq eləməz. Mən yaxşı dost deyiləm. Onu bilirik. Yəni, səbəb nədir? Səbəb nədir? Onu soruşuruq. Bunu mənim təvazökarlığıma da bağlaya bilərsiniz. Ağlı olan deyilsiniz, dostluq eləyə bilməz. Ağlı olmayıb nəyə olan sizlə dostluq eləyə bilər? Studiyası olan məndən dostluq eləyə bilər. Təmənna. Aranjmançılar məndən dostluq eləyə bilər. Aranjmançılar. Yenə təmənna. Hamısından dostum da yəqin. Baxın, mənim həyatım ya studiyalardır, ya evdir, ailədir, ya da ki səhnələrdir. Verilişlər və səhnələr. Sizi qanə elədi. Bəli, bəli, qanə elədi. Təşəkkür edirəm. Çox sağ olun gəldiyinizə görə. Aylar, aylar. Bitti. Bəli, bəli. Yenə canlı oxumaq istəyirəm. La donne immobile, qual più mal vento, mutada cento, eri pensiero. Nə dərəcədə Murad Arif bugün səmimi idi dostlar? Xahiş edirəm göstərək. Nə dərəcədə səmimi idi? Bir dəqiqə, bir dəqiqə xoşuma gəlir. Özüm üçün, öz daxili dünyamla, öz şəxsiyyətim qarşısında dürüstəm, səmimiyəm. Bax, bu vacib məqamdır. İlk dəfədir biz qalib gəlirik, mən hələ də inana bilmirəm. Və buna görə Murada çox böyük təşəkkürümü bildirmək istəyirəm. Murad Arif ucuzdur, dostlar. Yaxır ki, gəldin. Axır ki, çox sağ ol ki, gəldin. Çox sağ ol ki, bu hesabı ödəyirsən. Murad, mən sizə təşəkkür edirəm ki, qurbandır sizə. İşin yoxdur, 10 dənə verişin hesabı. Qoy elə fikirlər. İşin yoxdur, çox sevinirəm. Kartım da buradadır. Gətir, gətir. Gətirin hesabı. 23 may. Bizim dostumuz, möhtəşəm insan. Çox istedadlı bir insan. Çox istedadlı bir şəxsin. 23 may Heydər Əliyev sarayında. Biz də oradayıq. Möhtəşəm konserti olacaq. Dostlar, indidən bilet alın. Mən birinci konsertdə olmuşam. Nicat da birinci konsertdə olub. Çox möhtəşəm bir şov gözləyirsiniz. 23 may Heydər Əliyev sarayında Murad Arif. Hitmaker. Hitmaker konserti ilə. Çox sağ olun. Bizim verilişimizdə, zarafat bir yana şovumuzda ilk dəfədir ki, biz qalib gəlirik. Aparıcılar qalib gəlir. Sevincinin həddi yoxdur. Çox
Sağ ol. Gələndən deyir ki, teşekkür edirəm. Hesabı mən ödəyirəm. Problem deyil. Ödə qardaşım. Nicat. Buyur qabağa. Sevindirəm. Mən də çox sağ ol. Çox sevindirəm. Sən elə otur, keşən görsənirsən oradan. Amma baba oğlan verir bunu. Bizim aramızda dayanan bu sarı afişalı, gözəl düşən sarı saçlı, gözəl insan, möhtəşəm konsert adı var. İstedad dolu insan. 23 may. Töşün üstümə. Yox, yox, yox. 23 may Heydər Əliyev sarayında Murad Arif'in konserti keçiriləcək. Hələlik isə biz qeyri sevincimizi bölüşək Nicatla. Bəli, bəli. Murad Arif'dən möhtəşəm, möhtəşəm bir ifa gəlir. Sağ olun. Gəl ələftiyə gedər. Salamat qal. Azıq sevim gedirəm səni qardaşım. O tutduğum arzudan daha gözəl, Yaradan onu xəlq edib mənə özəl. Dünyadakı eşqlərin cəmindən böyük eşqim var. Mənim eşqim sıxmaz şeyrə sözə. O necə möhtəşəm, həmişə xoşbəşən, baxışı tapmaca, gülüşü çox qəşən. Bu gecə möhtəşəm, bu gecə sevgi şərt, yanına uça-uça, görüşə gəlmişəm. O necə möhtəşəm, həmişə xoşbəşən, baxışı tapmaca, gülüşü çox qəşən. Bu gecə möhtəşəm, bu gecə sevgi şərt, yanına uça-uça, görüşə gəlmişəm. Bu gece sevgi şart yanına uça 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 gelmişim. O gece möhtemiz.